Yani uzun müddətdən sonra qismət oldu. Ağlamını azad olmuş ortalama sizinlə görüşürük. Yani müəllim şagird kimi təsiratlarınızı görüşürük. Çox təsirli təsiratdır. Sözün həqiqi mənasında sevinçlə kədər bir-birinə qarışıb. Birinci növbədə adam kədərlənir. Bu Ağdam mənim üçün həmişə bütün Ağdamlar üçün qibləgah olur, Kəbə olur. Məkkə Mədinəmiz bu Ağdam mənim. Ağdam kəlməsi mənim üçün çox müqəddəsdir. Hələ onu deyim ki, bir 5-6 il bundan əvvəl orta məktəbdə şagirdlər arasında belə bir vərəq payladım. Dedim ki, ən istədiyiniz kəlməni yazın. Uşaqlardan 18-ə yaxın, 20-yə yaxın uşaq idi. Bir çox, bəziləri ana sözü, bəziləri vətən sözü yazdılar. Amma o şagirdlərimin çoxu Qarabağ Ağdam sözünü yazmışdılar. Və onların qəlbində görünür, Ağdamı görməyən, Qarabağı görməyən şagirdlər görünür, ürəklərində bir Ağdam bəsləyirdi, bir Qarabağ bəsləyirdi. Həmin o bəslənən, qəlbində Qarabağ Ağdam bəsləyən o şagirdlərimiz bu günləri bu torpaqları alıb bizə hədiyyə elədilər. Bugün bu torpaqlarımızı aldılar və bizə verdilər. Mən çox sevinirəm ki, bugün Ağdam deyik. Mən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Belə bir ifadə və bəlkə də borcuğundan çıxmadım vətən, ömür bahar deyil bir də qayıtsın. Öləndə qoynunda qoyulum ki, mən çürüyüm bir ovuş torpağın artsın. Bugün şəhidlərimiz özləri haq dərgahına qovuşmaqla bir ovuş torpağa çevirdilər. Amma bütün bizə Qarabağımızı qaytardılar, bütün bizə Ağdamımızı qaytardılar. Mən onların qarşısında, onların ruhu qarşısında baş əyirəm. Allahdan qazilərimizə can sağlığı diləyirəm və ölkə başçısına çox sağ olun deyirəm ki, ali bir başkomandan kimi bizə bunu nəsib elədi. Biz yenidən öz torpaqlarımıza qayıtdıq. Belə bu günə şükür. Bu günə şükür. Və həyatımda ən dəyərli anları, ən dəyərli dəqiqələri hesab edirəm. Mərzində qonağınız olan. Çox sağ olun. Sağlıq olsun. Sağ olun. Verərsiniz bunu.